Axşamınız xeyir, xoş gördük, hörmətli tamaşaçılar. Azad Azərbaycanlı İqtisadiyyat Nazirliyi yanında Dövlət Vergi Xidmətinin bir layihəsi olan İqtisadi Zonada salamlayırıq sizi. Studiyada Günel Bəhramqızıdır. Geridə qoyduğumuz həftənin iqtisadi yekunlarından xəbər tutacağıq. İqtisadi Zonanın mənzərəsi ilə qısaca tanışlıqdan sonra. Biz reallıqlar yaradan ölkəyik. Bu vəziyyəti biz yaratmışıq. Prezident İlham Əliyev Azərbaycanın təşəbbüsü ilə reallaşan layihələrin önəmindən danışdı. Dövlət satın almaları ilə bağlı qanuna dəyişikliklər layihəsi hökumətə təqdim olundu. Sənəddə əks olunan əsas dəyişikliklər nədən ibarətdir? Azərbaycanın aşağı büdcəli aviadaşıyıcısı İstanbula və Tbilisiyə uçuşları bərpa edir. Pandemiya səbəbindən uçuşları təxirə salınan vətəndaşlar biletlərini bu reyslərdə istifadə edə bilərlərmi? Azərbaycanda pensiyaların orta aylıq məbləği açıqlandı. İlin əvvəlindən pensiyalar nə qədər artıb? Bugün yeni bir vəziyyət yaranıb. Bu vəziyyəti biz yaratmışıq. Biz reallıqlar yaradan ölkəyik və bundan əvvəlki dövrlərdə də bizim təşəbbüsümüzlə reallaşan bir çox layihələr bölgəyə yenilik gətirib, əməkdaşlığın yeni formatlarını şərtləndirib. Prezident İlham Əliyev Yeni Azərbaycan Partiyasının 7-ci qurultayındakı çıxışında belə deyib. Dövlət başçısı Azərbaycanın təşəbbüsü ilə reallaşan layihələrin önəmini qeyd edib. Bundan əvvəlki dövrlərdə də bizim təşəbbüslərimizlə reallaşan bir çox layihələr bölgəyə yenilik gətirdi. Əməkdaşlığın yeni formatlarını şərtləndirdi. Eyni zamanda bizim uğurlu enerji siyasətimiz, nəqliyyat siyasətimiz nəinki enerji və nəqliyyat dəhlizlərinin yaranmasına gətirib çıxarmışdır. Eyni zamanda bölgədə və geniş mənada Avrasiya bölgəsində yeni əməkdaşlıq formatlarını yaratdı. Bugün bu layihələr ətrafında birləşən və bu layihələri bizimlə bərabər icra edən ölkələrin sayı artmaqdadır. Azərbaycan 2021-ci ildə iqtisadi azadlıq səviyyəsi üzrə 178 ölkə arasında 38-ci yeri tutaraq əvvəlki ilə nisbətən 6, 2019-cu ilə müqayisədə 22 pillə irəliləyib. Bu barədə İqtisadiyyat Naziri Mikayıl Cabbarov özünün Twitter hesabında yazıb. Heritage Fondunun tərtib etdiyi hesabata görə Avropa regionunun 45 ölkəsi arasında 23-cü yerdə olan Azərbaycanın ümumi balı dünya ortalamasından yüksəkdir. Reytingdə 70,1 balla qiymətləndirilən Azərbaycan əsasən azad ölkələr kateqoriyasına yüksəlib. Qazanılan uğur Prezident İlham Əliyevin rəhbərliyi ilə ölkəmizdə aparılan ardıcıl və sistemli sosial-iqtisadi islahatların məntiqi nəticəsidir deyə nazir qeyd edib. İşğaldan azad olunmuş ərazilərə böyük qayıdışın reallaşmasında BMT-nin ixtisaslaşmış qurumları ilə əməkdaşlıq önəmlidir. Artıq bu istiqamətdə müvafiq addımlar da atılıb. İqtisadiyyat Naziri Mikayıl Cabbarov Azərbaycan hökuməti və BMT arasında 2021-2025-ci illər üçün dayanıqlı inkişaf üzrə əməkdaşlığa dair çərçivə sənədinin imzalanma mərasimində belə deyib. Çərçivə sənədinin icrası ölkəmizdə dayanıqlı inkişaf məqsədlərinin icrasına, aparılan islahatlara və Azərbaycan 2030 sosial-iqtisadi inkişafa dair milli prioritetlərin reallaşdırılması istiqamətində layihələrin həyata keçirilməsinə, insan kapitalının inkişafına töhfəsini verəcək. Əsas 4 istiqamətdə fəaliyyətin həyata keçirilməsi nəzərdə tutulur və bu məqsədlə müvafiq işçi qruplar və idarə edici komitə yaradılacaqdır. Bu istiqamətlər olaraq inklüziv artımın təmin edilməsi, İkinci istiqamət göstərilən sosial xidmətlər sayəsində institutların inkişaf etdirilməsi. Üçüncü istiqamət müxtəlif sahələrdə gender bərabərliyinin təmin edilməsi və nəhayət dördüncü istiqamət qızların və qadınların fəaliyyətin və həyatın müxtəlif sahələrində inklüzivliyinin, aktivliyinin və iştirakının təmin edilməsi istiqamətidir.
Elə həftənin iqtisadi gündəmində ən mühüm açıqlamalardan biri də İqtisadiyyat Naziri Mikayıl Cabarovdan gəldi. Nazir Azərbaycanda biznesin koronavirus pandemiyasından sonraki bərpa dövrünə daxil olduğunu bəyan etdi. Bunu ilin ilk iki ayının vergi və sosial sığorta daxil olmalarındakı artım da sübut edir. Ekspertlərin qənaətinə görə atılan addımlar və dövlət dəstəyi sayəsində pandemiya dövründə Azərbaycanda biznesi ayaqda saxlamaq mümkün olub. Post-pandemiya dövründə ölkədə iqtisadi canlanma hiss edilir. İlkin məlumatlara əsasən, bu ilin ilk iki ayında vergi daxil olunmaları proqnoza nisbətən 118,7% icra olunub. Qeyri-neft qaz sektorundan əlavə daxil olmalar 84,7 milyon manat təşkil edib. Bu barədə İqtisadiyyat Naziri Mikayıl Cabbarov Facebook sosial şəbəkəsindəki hesabında bildirib. İki ayın yekunlarının ürəkaçan səviyyədə olduğunu qeyd edən nazir, artıq Azərbaycan biznesinin pandemiyadan sonraki bərpa dövrünə daxil olduğunu bəyan edib. Bu dövrdə məcburi sosial sığorta ödənişləri üzrə daxil olmalar da ötən ilin ilk iki ayı ilə müqayisədə 8,8% artıb. Proqnozdan əlavə 65,4 milyon manat vəsait daxil olub. Ekspertlər bu göstəricilərin bütün il üçün nikbin proqnoz verməyə əsas yaratdığını deyirlər. 2021-ci ilin həm vergi daxil olmaları baxımından, həm iqtisadi aktivliyin bərpası baxımından təbii ki, fiskal gəlirlərimizin artması xüsusi əhəmiyyət daşıyır və bu kontekstdən də təbii ki, xüsusən nəzərə alsaq ki, bir tərəfdən real sektorun canlandırması ilə bağlı islahatlar davam etdirilir. Digər tərəfdən isə neftin dünya bazar qiyməti yüksəkdir. Bu da ölkəyə daxil olan valyutanın həcminə təsir göstərir. Bütün bunlar kontekstində 2021-ci ildə dövlət büdcəsinin nəzərə tutulan daxil olmaların yerinə yetirilməsində hər hansı bir çətinliyin olacağı gözlənilmir. Ekspertlərin fikrincə, pandemiya dövründə iqtisadiyyata dəyə biləcək zərərin qarşısını almaq məqsədi ilə atılan addımlar artıq nəticə verir. Üç istiqamət üzrə vergi imtiyazları, vergi güzəştləri və vergi tətilləri fonunda 12-yə yaxın alət tətbiq edilmişdi. Bilirsiniz, selektiv sahibkarlıq subyektləri seçilərək bəzi sahələrdə əlavə dəyər vergisindən azad olmalar var idi. Eyni zamanda bəzi məhsulların ixalatçı və istehsalatçı müəssisələr üçün vergi güzəştləri tətbiq edilmişdi. Vergi bəyannamələrinin və vergi məbləğlərinin ödənilməsi belə deyək, müddətli şəkildə, müəyyən müddətə güzəştə alınmışdır. Bütün bunlar pandemiya dövründə sahibkarlıq subyektlərinin vergi kontekstində onlara belə deyək, qorunmaları təmin edilmişdir. 2 aylıq göstəricə biz baxsaq, artıq bir artım müşahidə olunur. Mən hesab edirəm ki, uzun müddət karantin rejimində qalmış və fəaliyyəti məhdudlaşdırılmış iqtisadiyyatdakı bu canlanma qarşıdakı rüblər üçün də vergi artımları ilə müşahidə olunacaqdır. Ekspertlər əmindirlər. 2021-ci ildə iqtisadi aktivliyi və büdcə daxil olmalarını əvvəlki səviyyədə təmin etmək mümkün olacaq. Büdcədə nəzərdə tutulan proqramların icrası, büdcə gəlirlərinin formalaşması istiqamətində müsbət tendensiyanın bərpası belə proqnozları səsləndirməyə imkan verir. Fərəz Sabirqızı, Rahil Bəhlulzadə, İqtisadi Zona. Ölkəmizdə pensiyaların orta aylıq məbləği ilin əvvəli ilə müqayisədə daha 10%-ə qədər artaraq 330 manata çatıb. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyindən bildirilib ki, indi yaşa görə pensiyaların orta aylıq məbləği 361 manat, 50 illiyə görə pensiyaların orta aylıq məbləği 290 manat, ailə başçısını itirməyə görə pensiyaların orta aylıq məbləği isə 267 manat təşkil edir. Bu artımı əsasən cari ilin əvvəlindən pensiyaların indeksləşdirilərək artırılması təmin edib. Ümumilikdə 2018-ci ilin əvvəlinə nisbətən pensiyaların orta aylıq məbləği 60% artıb. Buta Airways şirkəti martın 18-dən İstanbula, martın 19-dan isə Tbilisiyə uçuşları bərpa edir. Bundan əvvəl aviabilet alan, amma pandemiya səbəbindən uçuşları təxirə salınan vətəndaşları maraqlandıran məqamlara da bu həftə aydınlıq gətirildi. Azərbaycan Hava Yollarının açıqlamasına görə Azal və Buta Airways şirkətlərinin ləğv edilən reislərinin biletlərini alan sərnişinlərə həmin biletləri aviadaşıcıların hazırda yerinə yetirilən xüsusi reislərinə yenidən təxsis etməyə icazə verilir. Azal sərnişinlərinə uçuş tarixini dəyişməklə, lakin əvvəlki hərəkət marşrutunu saxlamaqla bileti ödənişsiz yenidən rəsmiləşdirmək təklif edir. Tariflər arasındakı fərqi ödəyərək sərnişinlər aviaşirkətin bütün hazırki istiqamətləri üzrə uçuş marşrutunu dəyişə bilərlər. Bu da Airways şirkətinin biletlərini alan sərnişinlər üçün də sevindirici xəbər var.
COVID-19 pandemiyası səbəbindən bu da Airways aviya şirkətinin ləğv edilən reislərinin biletlərini alan sərnişinlər ya əlavə ödəniş etmədən aşağı büdcəli aviya şirkətin hazırki xüsusi reislərinə və ya da tariflər arasındakı fərqi ödəyərək həmin biletləri azalın xüsusi reislərinə yenidən rəsmiləşdirə bilərlər. Nəzərinizə çatdırım ki, hər iki aviya şirkətinin sərnişinləri yalnız bir dəfə aviya bileti ödənişsiz yenidən təxsis edə bilər. İşğaldan azad olunmuş torpaqlarda arıçılığın inkişafı üçün potensiala malik olan ərazilər araşdırılır. Mütəxəssislər Qarabağda 300 min arı ailəsinin saxlanmasının mümkün olduğunu bildirirlər. Bu isə balın ixracına şərait yaradacaq. Azərbaycan balının brendləşdirilməsi də təkliflərdən biridir. Bununla bağlı proqram artıq hazırlanır. Tezliklə təkliflər hökumətə təqdim olunacaq. Azərbaycanda mövcud olan arıçılıq safxozlarının hamısı bal yığım üçün Kəlbəcərə gediblər. Kəlbəcərin çox zəngin təbiəti olubdur. Müxtəlif tərkibə, müxtəlif aromata dada qoxuya malik olan ballar olubdur. Uzun müddətdir Kəlbəcərdə arıçılıqla məşğul olmuş İlqar Rəhimov Qarabağda bitki örtüyü və meşələrin arıçılıq üçün çox əlverişli olduğunu bildirir. Onlar öz məhsullarının çox hissəsini Kəlbəcərdə kurort zonası olan isti suya gələn insanlara təklif edərək gəlir əldə edirdilər. Hətta arıçıların çoxu məhsullarını bazara çıxartmadan evdə satırdılar. Çünki zəngin tərkibə malik olan Kəlbəcər balına tələbat çox idi. Mütəxəssislər bildirirlər ki, Qarabağın digər rayonları da arıçılığın inkişafı üçün əlverişli mühitə malikdir. Ağdamda arıçılıqla məşğul olan İmam Verdi Quliyev buranın balının alıcısının çox olduğunu deyir. Gəlirli sahədir. Bakıya da aparırıq, yarmarkaya da aparıram balı. Mingəçörə də aparıram, Yevlağa da aparıram. Qarabağın balı çox keyfiyyətlidir. Malicəvi əhəmiyyətlidir. İşğaldan azad olunmuş ərazilərin arıçılıq potensialını araşdıran Arıçılar Assosiasiyasının sədri Bədrəddin Həsrətov deyir ki, Füzuli, Cəbrayıl, Zəngilan, Hadrut və digər bölgələrdə dağ arıçılığı ənənələrinin bərpası və inkişafı mümkündür. Mütəxəssislər bildirirlər ki, ermənilər işğal zamanı Qarabağda bal istehsalından xeyli gəlir əldə ediblər. Hazırda Azərbaycanda təqribi hesablamalara görə 500 min arı ailəsi mövcuddur. Qarabağda isə 300 min arı ailəsinin saxlanılması mümkündür. Bu da təxminən 5 min ton bal əldə etməyə imkan verir. 5 min ton bal artıq istehsal edəriksə, xarici bazarlara çıxmaq imkanlarımız olacaq. Hesablamışıq ki, 20% torpaqlar bizim də işğaldan azad olub, bal istehsalı təxminən 50-60% artacaq. Belə bir brend haqqında düşünürük, Qarabağ balı, Qarabağ cökə balı, Qarabağ çəmən balı kimi biz adlandırıb ixrac eləyə bilərik. Assosiasiya Qarabağda arıçılığın inkişafı ilə bağlı proqram da hazırlayır. Həmin proqramda Qarabağ balının brendləşdirilməsi ilə yanaşı, arıçılıqda istifadə olunan pətəklərin, çərçivələrin istehsal müəssisələrinin qurulması yer alır. Həmçinin balın tədarük olunması, emalı və qablaşdırılması üçün sexlərin yaradılması təklif olunur. Zümrüd İbrahimova, Tural Qasımov, İqtisadi Zona. Bu ilin ilk ayında Azərbaycanın qeyri-neft ixracında artım müşahidə olunub. İqtisadi İslahatların Təhlili və Kommunikasiya Mərkəzinin təqdim etdiyi ixrac icmalında bu məlumatlar əksini tapıb. İcmalda bir neçə maraqlı məqam da öz əksini tapır. Qeyri-neft ixracında aparıcı ölkə Türkiyə olub. Ekspertlər hesab edirlər ki, bu tendensiya qarşıdakı dövrdə də davam edəcək. Qardaş ölkə ilə imzalanan güzəşli ticarət sazişinin qüvvəyə minməsi buna daha da təkan verəcək. Bu ilin yanvar ayında Azərbaycanın ixracı 1,6 milyard dollar, qeyri-neft sektoru üzrə 146 milyon dollar təşkil edib. Bu barədə İqtisadi İslahatların Təhlili və Kommunikasiya Mərkəzinin ixrac icmalının 2021-ci ilin fevral sayında qeyd edilib. Məlumata görə, qeyri-neft sektoru üzrə ixrac ötən ilin müvafiq dövrü ilə müqayisədə 5,2 milyon dollar və ya 3,7% artıb. İcmalda Azərbaycanın 5 əsas ticarət partnerinin adı da açıqlanıb. Əsas olaraq bildiyiniz kimi Rusiya Federasiyası birinci yerdə qərar tutmuşdur. 2021-ci ilin yanvar ayında isə Türkiyə Cumhuriyyəti artıq qeyri-neft sektoru üzrə ilk pillədə yer alıb 53 milyon ABŞ dollarına yaxın qeyri-neft ixracı ilə. İkinci yerdə Rusiya Federasiyası 43 milyon ABŞ dollarına yaxın qeyri-neft ixracı ilə, digər yerləri 10 milyon ABŞ dolları ilə İsveçrə Konfederasiyası, 6,4 milyon ABŞ dolları ilə Gürcüstan və 4,3 milyon ABŞ dolları ilə Çin Xalq Respublikası tutur. Nicat Hacızadənin fikrincə qeyri-neft ixracında birinci yerdə olan qardaş Türkiyə gələcəkdə də bu mövqeyini qoruyub saxlaya bilər. Buna səbəb Azərbaycanla Türkiyə arasında güzəşli ticarət sazişinin imzalanmasıdır. Bu sazişlə iki ölkə arasında ticarət dövriyyəsinin 2023-cü ilədək 15 milyard dollara çatdırılması mümkündür.
güzəşli ticarət rejiminə keçidlə bağlı Türkiyə tərəfdən 15 məhsul növü üzrə, Azərbaycan tərəfdən digər 15 məhsul növü üzrə hər biri ayrı-ayrıda müxtəlif kvotaları müəyyən olunmuşdur və təbii ki, Azərbaycanın bu ixracına müsbət təsir göstərəcək o baxımdan ki, Azərbaycan məhsulları xüsusilə də siyahıda yer alan qida və yem məhsulları Türkiyə bazarlarında qiymət üstünlüyünə sahib ola biləcəkdir. Cari ilin yanvar-fevral aylarında ixrac edilən qeyri neft sektoruna aid malların siyahısına gəlincə, xurma birinci, pambıq mahlıcı ikinci, qabığı təmizlənmiş meşə fındığı üçüncü olub. Yeri gəlmişkən, bu ildən etibarən Doing Business hesabatına dövlət satın almaları prosesini özündə əks etdirən yeni indikator əlavə edildi. Hazırda hökumətə təqdim olunan dövlət satın almaları haqqında qanuna dəyişikliklər layihəsi də sözü gedən hesabatının satın almalarla bağlı indikatoruna birbaşa təsir edəcək amilləri əhatə edir. Yeni dəyişikliklər layihəsi özündə hansı məsələləri ehtiva edir və sahibkarların dövlət satın almalarında iştirakını necə stimullaşdıracaq? Bugünkü müzakirəmiz məhz bu haqdadır. İqtisadi zonanın qonağı Antinsar və İstehlak Bazarına Nəzərə Dövlət Xidmətinin Dövlət Satın Almaları Şöbəsinin müdiri Əhməd Həsanovdur. Əhməd müəllim, axşamınız xeyir olsun, xoş gəlmisiniz. Salam Gülən xanım, dəvətiniz üçün təşəkkür edirəm. Məlum olduğu kimi, ölkələrin əlverişli biznes mühitinin qiymətləndirməsi üzrə hər il Doing Business hesabatı tərtib olunaraq dərc edilir və bu il ilk dəfə olaraq həmin indikatorlara dövlət satın almaları meyarı əlavə olunmuşdur. Bununla bağlı olaraq ölkəmizdə reytinglər üzrə sıralamanın təkmilləşdirməsi üçün 2016-cı ildə Azərbaycan Respublikasının biznes mühiti və beynəlxalq reytinglər üzrə komissiya yaradılmışdır və dövlət satın almaları üzrə indikatorun Doing Business hesabatlarına əlavə olunduğu bilindikdən sonra həmin komissiyanın tərkibində işçi qruplar formalaşdırılmış və dərhal bu istiqamətdə addımlar atılmağa başlamışdır. Fevral ayının əvvəlindən başlanaraq həmin işçi qruplar tərəfindən mövcud dövlət satın almaları haqqında Azərbaycan Respublikasının qanununa dəyişikliklər barədə mütəmadi müzakirələr aparılmışdır və həmin müzakirələrin nəticəsi olaraq qeyd etdiyiniz qanuna dəyişiklik layihəsi hazırlanmışdır. Ümumilikdə bu qanun layihəsində hansı məsələlər ehtiva edir? Yəni, əsas məsələlər nədən ibarətdir? Bildiyiniz kimi, hal-hazırda dövlət satın almalarında yalnız açıq tender, dövlət satın almalarının vahid internet portalı vasitəsilə elektron formada həyata keçirilir. Bəli. Mövcud qanuna dəyişiklik layihəsi çərçivəsində isə bütün satın alma metodlarının elektronlaşdırılması, daha da əl çatan olunması təklif edilmişdir. Bununla yanaşı dövlət satın almalarında müddətlərə yenidən baxılmış. Müddətlər əlbəttə ki, çevikliyin artırılması, daha da operativ reaksiyalar verilməsi üçün bəzi müddətlər qısaldılmışdır, bəzi müddətlərə isə yenidən baxılmışdır. Əhməd müəllim, bu dəyişikliklərin tətbiqi mexanizmi və tarixi haqqında nə deyə bilərsiniz? Məsəl üçün, sahibkarlar, satın alınan təşkilatlar artıq bu dəyişiklikləri iş prosesində nə vaxtdan hiss edə biləcəklər? Düşünürük ki, həmin komissiya tərkibində biz qrafik qarşıya qoyulan hədəflərə çatmaq üçün təyin olunmuş qrafik üzrə ümid edirik ki, qısa müddətdə qanun layihəsi qüvvəyə minərsə, bu ilin iyul-avqust ayından artıq həmin satılma metodlarının tam elektronlaşmasına da nail olacağıq. Yeri gəlmişkən, Etender.gov.az portalında son günlər müəyyən evvelilikdə təkmilləşmə işləri aparılır. Yəqin ki, istifadəçilər artıq bu dəyişiklikləri hiss edirlər. Dövlət satın almaları üzrə ümumilikdə vahid internet portalının formalaşması və elektron satın alma modelinin yaradılması istiqamətində atılan addımlar və bundan sonraki gözləntilər barədə nə deyə bilərsiniz? Qeyd etdiyiniz kimi, portalda hər gün demək olar ki, təkmilləşdirmə işləri gedir. Bu həm texniki cəhətdən, həm də funksionallıq baxımından. Eyni zamanda bizim portala son etdiyimiz dəyişikliklər çərçivəsində maarifləndirici metodologiya
yolunu da tutmuşuq. Belə qeyd edim. Çünki siz kifayət qədər çoxlu suallar daxil olur. Bəli, bəli. Hansı ki biz həmin sualları həm dövlət xidmətinin qaynar xəttinə daxil olan sualları, həm e-mail vasitəsilə, rəsmi məktublarla suallar toplanılıb bir neçə ay ərzində müəyyən filtrdən keçərək onlara cavablar hazırlanmış. Bura həm texniki, həm də hüquqi suallar aiddir və cavabları ilə birlikdə bu yaxınlarda portala yerləşdirilib. Bütün satın almaların elektron portal vasitəsilə keçirilməsi və mövcud qanunvericiliyə uyğun təşkil olunan satın almaların daha da rahatlaşdırılması üçün həm satın alan təşkilat, həm də həmin tenderdə iştirak edən iddiaçı üçün müəyyən məlumat xarakterli xanalar yaradılıb. Əgər həmin tələb olunan xana üzrə sualı yaranarsa, portalda onun doldurulması üçün lazım olan məlumat artıq yerləşdirilib. Bu, həm maarifləndirmə, həm bir növ təlimat xarakterini daşıyır. Portalın təkmilləşdirilməsi tədbirləri çərçivəsində eyni zamanda portala illik satın alma hesabatlarının tərəfimizdən vaxtı-vaxtında yerləşdirilməsi, ümumilikdə il ərzində mütəmadi olaraq keçirilmiş dövlət satın almaları barədə məlumatların onların nəticələri barədə məlumatların yerləşdirilməsi də təmin olunur ki, hansı ki bu ictimai nəzarəti daha da gücləndirir. Sizi və digər həmkarlarınızı, eyni zamanda biznes assosiasiyalarını və digər aidiyyatı şəxsləri və ya qurumları ictimai nəzarəti daha da gücləndirməyə xahiş edirik ki, hansı ki portala dövlət satın almalarına ümumilikdə ictimai nəzarət həm satın alan təşkilatların, həm sahibkarların, həm də dövlət xidməti olaraq bizim iş fəaliyyətimizə daha da müsbət təsir edəcək deyə düşünürük. Əhməd müəllim, sağlam rəqabət mühitinin formalaşması sizin də təmsil etdiyiniz antinsar və istehlak bazarına nəzarət dövlət xidmətinin əsas hədəfi, əsas missiyasıdır. Siz yeri gəlmişkən bu efirdən də istifadə edib, bu baxımdan sahibkarlara, satın alan təşkilatlara hər hansı bir müraciət edə bilərsiniz. Buyurun, biz sizə belə bir imkan yaradırıq. Buradan biz fürsətdən istifadə edərək satın alan təşkilatlara ilk öncə tövsiyə edərdik ki, bu il üzrə onlara ayrılmış vəsait çərçivəsində həyata keçirilməsi planlaşdırılan satın almaları, tələbatlarını vaxtında planlaşdırılıb, qanunvericinin tələblərinə uyğun olaraq portalla yerləşdirməsini təmin etsinlər və bununla yanaşı həmin satın alma prosedurunun həyata keçirilməsi üçün tələb olunan müddəti nəzərə alsınlar. Eyni zamanda satın alma predmeti barədə sahibkara daha da geniş məlumat çatması üçün onun texniki göstəricilərini daha dolğun formalaşdırmasını tövsiyə edərik. Burada ən vacib məsələ isə planlaşdırmadır. Vaxtında planlaşdırılan satın almanın həyata keçirilməsi həm satın alan təşkilat üçün əlverişli olur, vaxtında malı işi xidməti əldə edir və eyni zamanda keyfiyyətli məhsul əldə edə bilir. Sahibkarlara isə tövsiyəmiz odur ki, dövlət satın almalarında aktiv iştirak etsinlər. Çünki onların aktiv iştirakı dövlət satın almalarında şəffaflığın artmasına və onların iştirakı ilə yaranacaq sağlam və ədalətli rəqabət nəticəsində dövlət vəsaitindən daha səmərəli və qənaətlə istifadə olunmasına gətirib çıxacaq. Bu isə özü-özlüyündə bütün dövlət satın almaları prosedurunun daha da təkmilləşdirilməsinə gətirib çıxaracaq. Bundan əlavə qeyd edim ki, bəzi sahibkarlar tərəfindən iştirak etmədikləri dövlət satın almaları barədə fikirlər formalaşır və bu barədə bəzən hətta bizə rəsmi şikayətlər daxil olur, amma araşdırılarkən məlum olur ki, həmin sahibkar o dövlət satın almasında iştirak etməyib. Bir daha fürsətdən istifadə edib, o növ sahibkarları dövlət satın almalarında iştirakçı dəvət edirik ki, onlarda dövlət satın almalarına inam daha da artsın və öz hüquqlarının qorunduğundan əmin olsunlar. Dəvətimizi qəbul etdiyiniz üçün təşəkkür edirik, Əhməd müəllim. Bu həftəlik bu qədər, hörmətli tamaşaçılar. Siz Azad Azərbaycanla İqtisadiyyat Nazirliyi yanında Dövlət Vergi Xidmətinin birgə layihəsi olan İqtisadi Zona verilişini izlədiniz. Qarşıda valyuta məzənnəsi haqqında məlumatımız olacaq. Sağ olun, yenidən görüşmək ümidi ilə.